Hər vaxtınız xeyir. Həftə ərzində ölkəmizin mədəni həyatında baş verənlərdən xəbər tutmaq istəyən tamaşaçılara afişamızı izləməyə dəvət edirik. Noyabrın 8-i Azərbaycan tarixinə qızıl hərflərlə yazılan bir günün sevincini yaşadıq hamımız. 44 günlük vətən müharibəsində qazandığımız şanlı qələbənin artıq 2-ci il dönümünü qeyd etdik. Aradan 2 il yox, 102, 1002 və daha çox illər, əsrlər keçsə də bu tarix bizim üçün unudulmaz olaraq qalacaq hər zaman. Çünki məhz bugün 30 il həsrətini çəkdiyimiz torpaqlarımız azadlığa qovuşdu. Vətənimiz bütöv oldu. Böyük Zəfər Bayramı mədəniyyət ocaqlarımızda da qeyd olundu. Elə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında Mədəniyyət Nazirliyinin sifarişi ilə hazırlanan və igidlərimizin qəhrəmanlıqlarından bəhs edən Zəfər Yolu tamaşası nümayiş olundu. Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı tarixi qələbəyə ərmağan olan yeni Zəfər Yolu tamaşasının müəllifi və quruluşçu rejissoru xalq artisti Azər Paşa Nemətov, rəssam əməkdar mədəniyyət işçisi İlham İlhanoğlu, bəstəkarı xalq artisti Siyavuş Kərimi, rejissoru Emil Əskərov, rejissor assistenti Nərmin Həsənovadır. Vətən mənim üçün şərəf, namus, qeyrət. Qaldıqdan babamdan, ailəmdən, məktəbimdən, yaşadığım bütün mühitdən gördüklərim yalnız bunlar olur. Ailəyə necə bağlısansə, vətənə də elə bağlı olmaz. Vətənə baxanda gözlərim doldu. 44 günlük vətən müharibəsində qəhrəmanlıq göstərən igid oğullarımızdan bəhs edən yeni yaradıcılıq işində xalq artistləri Nürəddin Mehdixanlı, Əli Nur, əməkdar artistlər Hicran Nəsirova, Elxan Quliyev, Mətanət Atakişiyeva, Mirzə Ağabəyli, Elnar Qarayev, Anar Heybədov, Ayşat Məmmədov, aktorlardan Rüstəm Rüstəmov, Elçin Əfəndi, Elnur Qədirov, Cavidan Novruz və Akademik Milli Dram Teatrının digər aktorları rol alıblar. Mənim gözəl bacım, axır ki, açıq, o təşim o şəhid olanda səfərbərliyə gedib adım könlü yazılmışdı. Hamı müharibəyə yazılır, mən Qubadudan ola getməsəm, cəmatı seçilməyəm. Qeyd edək ki, Akademik Milli Dram Teatrı Zəfər Yolu tamaşasının noyabrın 4-ü, 5-i və 6-sı. Axşam, eləcə də gündüz saatlarında olmaqla 3 gün ərzində ardıcıl olaraq nümayiş etdirib. Səhnə əsəri məktəblilər, tələbələr və digər yaş qruplarından olan tamaşaçılar tərəfindən böyük maraq və alqışlarla qarşılanıb. Gürcüstanda Heydər Əliyev Fondunun vitse-prezidenti şairə Leyla xanım Əliyevanın Gürcü dilinə tərcümə edilmiş Dünya Yuxu Tək Əriyir adlı kitabında yer alan şeirlər əsasında hazırlanan eyni adlı tamaşanın premierası olub. Tiflisdə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın şeirləri əsasında hazırlanan tamaşanın premierası keçirilib. Onun Dünya Yuxu Tək Əriyir adlı kitabında yer alan şeirləri əsasında hazırlanan eyni adlı tamaşanın ilk nümayişi Gürcüstanın ən böyük və ən məşhur teatrı olan Şota Rustaveli adına Dövlət Teatrında baş tutub. Tamaşada Əhməd Haradadı filmində Ceyran obrazını yaradan Gürcüstanın xalq artisti Nana Paçuaşvili və Ad günü filmində Əli rolunda çəkilən Gürcüstanın əməkdar artisti David Uplisaşvili də çıxış edib. Dərin fəlsəfi mahiyyətli səhnə əsərində bir qadının düşüncələri, hissləri və arzularının timsalında dünya aqibəti təsvir edilib. Tamaşa insanları yalnız bir fərdin taleyi deyil, bütövlükdə bəşəriyyətin keçdiyi istirablı yol barədə bir daha düşünməyə vadar edir.
Premyerada iştirak edən Azərbaycanın Gürcistandakı səfiri Faiq Quliyev çıxışında tamaşanın səhnəyə qoyulmasını iki ölkə arasında qarşılıqlı mədəni əlaqələrin bariz nümunəsi adlandırıb. Tamaşanın rejissoru Qoça Kapanadze layihənin yaranma ideyasından danışaraq Leyla Əliyevanın poetik istedadına valih olduğunu vurğulayıb. Məni bu tamaşanı səhnələşdirməyə Leyla Əliyevanın poeziyası həvəsləndirdi. Leyla xanım kimi mükəmməl şəxsi kəşf etməyim mənim üçün gözlənilməz olub. Şeirləri, onun fəlsəfi düşüncələri, hissləri və həssas duyğuları ilə zəngindir. Düşünürəm ki, aktyorlarımız rolların öhdəsindən yaxşı gəldilər və tamaşaçılara şeirlərin ruhunu çatdıra bildilər. Ümid edirəm ki, biz tezliklə Bakıda da çıxış edə biləcəyik. Səhnədə rol alan aktyorlar tamaşa haqqında təəssüratlarını bölüşüblər. Azərbaycan mənim üçün sevimli ölkədir. Azərbaycan xalqına da böyük sevgim var. Bildiyiniz kimi, mən Azərbaycan Dövlət Mükafatı laureatıyam. Bu mükafatla məni dahi şəxsiyyət Heydər Əliyev təltif edib. Onun nəvəsinin dərin mənalı şeirlərini oxumaq mənim üçün çox xoş oldu. Leyla Əliyevanın yaradıcılığına heyran olmuşam. O necə də həssas insandı. Şeirlərini oxuduqca qəlbimi riqqətə gətirirdi. Onun daxili ailəmi mənə və bütün qadınlara çox yaxındı. Leyla Əliyevanın poetik əsərlərindən çox təsirlənmişəm. Xoşbəxtəm ki, tamaşada əsas rolu ifa edərək onun ən yaxşı şeirlərini oxudum. Leyla xanımın yaradıcılığı qarşısında baş əyirəm, rəğbət və sevgimi bildirirəm. Yəqin ki, biz hardasa görüşəcəyik. Buna çox ümid edirəm. Tamaşanı izləyənlər arasında Türkiyənin Gürcüstandakı səfiri Ali Kaan Orbay, Azərbaycanlı və Türk diplomatlar, Gürcüstanın mədəniyyət və ictimai xadimləri, Azərbaycanlı icmanın üzvləri, ziyalılar və gənclər iştirak ediblər. 44 günlük vətən müharibəsində qazandığımız şanlı qələbənin artıq ikinci il dönümünü dünyanın bir çox ölkəsində dünya azərbaycanlıları tərəfindən qeyd olundu böyük təntənə ilə. Özbəkistanda qeyd olunan zəfər günü ilə bağlı tədbirdə Azərbaycanın qələbəsi haqqında geniş məlumat verildi. Azərbaycan Respublikasının Çin Xalq Respublikasındakı səfirliyində 8 noyabr zəfər gününə və Şuşa ilinə həsr olunan konsert proqramı təşkil olundu. Daşkənddə Azərbaycanın Qarabağda qələbəsi Türk dünyasının tarixində şanlı səhifədir adlı konferans keçirilib. Tədbir Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi və Türk Ağsaqqalları Birliyinin birgə təşkilatçılığı ilə baş tutub. Əvvəlcə Ulu Öndər Heydər Əliyevin mərkəzin qarşısındakı abidəsi önünə və Vətən müharibəsi şəhidlərinə həsr edilmiş abidə kompleksinə əkilil və gül dəstələri qoyulub. Sonra şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edənlər 44 günlük vətən müharibəsində Azərbaycanın qələbəsi haqqında məlumat veriblər. Bildirilib ki, Azərbaycanın bu zəfəri ancaq bizim deyil, bütün türk dünyasının zəfəridir. Bu bayram nəinki Azərbaycanda, bütün türk dünyasında qeyd edilir. Sonda Özbəkistan ictimaiyyətinin bir neçə fəal təmsilçilərinə və Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasova Türk Ağsaqqalları Birliyinin təşəkkürnaməsi təqdim olunub. Azərbaycanın Çin Xalq Respublikasındakı səfirliyində 8 noyabr zəfər gününə və Şuşa ilinə həsr olunan konsert proqramı təşkil edilib. Səfirliyin Qarabağ zalında keçirilən tədbirdə Çin ictimaiyyətinin, Pekindəki diplomatik korpusun, bu ölkədəki Azərbaycan və Türk diasporunun nümayəndələri iştirak edib. Azərbaycanın Çindəki səfiri Əkrəm Zeynalı vətən müharibəsinin gedişində noyabrın 8-də Azərbaycan xalqı üçün müstəsna mənəvi əhəmiyyəti olan Şuşa şəhərinin rəşadətli Azərbaycan ordusu tərəfindən işğaldan azad edildiyini diqqətə çatdırıb. Azərbaycan Prezidenti İlham Əliyevin müvafiq sərəncamına uyğun olaraq 8 noyabr tarixinin təqvimimizə zəfər günü kimi daxil olduğuna dair məlumat verən səfir, Azərbaycan xalqının bu qürurverici tarixi nəinki ölkəmizdə, ha belə onun hüdudlarından kənarda da böyük coşku və təntənə ilə qeyd etdiyini vurğulayıb. Prezident İlham Əliyevin digər bir sərəncamı ilə Şuşa şəhərinin Azərbaycanın mədəniyyət paytaxtı elan edildiyinə dair məlumat verən diplomat, əsası 1752-ci ildə Qarabağ xanı Pənhali xan tərəfindən qoyulmuş Şuşa şəhərinin Azərbaycanın tarixi mədəni, İctimai-siyasi həyatının mühüm mərkəzlərindən biri olduğunu diqqətə çatdırıb, Şərqin konservatoriyası hesab olunan Şuşanın mədəniyyətimizə və ədəbiyyatımıza bəxş etdiyi dahi şəxsiyyətlərdən söz açıb. Şuşa şəhərinin Azərbaycanın çoxəsrlik zəngin mədəniyyətinin, memarlıq və şəhərsalma sənətinin parlaq incisi kimi beynəlxalq aləmdə təbliği məqsəd ilə 2022-ci ilin ölkəmizdə Şuşa ilə elan edildiyini söyləyən səfir, konsertin də məhz bu çərçivədə təşkil edildiyini diqqətə çatdırıb.
Sonra İpək Yolu Beynəlxalq İncəsənət Mərkəzinin bədii rəhbəri, dünyaca məşhur virtuoz piyanoçu Claudia Young solo konsert proqramı ilə çıxış edib. Azərbaycanın tanınmış bəstəkarları Üzeyir Hacıbəyli, Qara Qarayev, Vasif Adıgözəlov və Tofiq Quliyevin əsərlərinin böyük məharətlə ifa olunduğu konsert dinləyicilərin böyük marağına səbəb olub və rəğbətlə qarşılanıb. Viyana'da musiqi təhsili alan Claudia Young kariyerası dövründə London və Praga simfonik orkestrləri, Viyana Kamera Orkestri'də daxil olmaqla bir çox tanınmış orkestrlə əməkdaşlıq edib. Çin tamaşaçılarının yaxşı tanıdığı və Çində səhnəyə qoyulan ilk əcnəbi operetta olan Arşın Malala'nın ötən ilki konsert versiyası Claudia Young'un baş rejissorluğu ilə Lanfan şəhərində təqdim edilib. Qələbə halal torpaq savaşımız, qələbə haqq davamızın isharı, bayraq qələbəmizin dalğalanan təntənəsi. Bu həftə milli qürur və fəxarət hissi ilə qeyd etdiyimiz zəfər günü ilə yanaşı, həm də bayraq gününü qeyd etdik. Dövlət Bayraq Günü münasibəti ilə Dəniz Kənarı Bulvar İdarəsi tərəfindən tədbir keçirildi. Tədbirin keçirməsinin əsas məqsədi dövlət bayrağının mahiyyətinin və əhəmiyyətinin geniş təbliğ olunması, vətəndaşlara, xüsusilə gənc nəslə Azərbaycan bayrağına hörmət və sevgi hissinin aşılanmasından ibarət oldu. Əməkdar müəllim Tərana Yusifovanın rəhbərliyi altında Şuşam Kamera Xoru və Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin Xəzər Xor Kollektivi tərəfindən dövlət himni səsləndirildi. Himin oxunduqdan sonra dövlət bayrağının rənglərindən ibarət helium şarları səmaya buraxıldı. Möhtəşəm bayraq görüntüləri ilə birlikdə xalqın sevincinin təzahürü ortaya gözəl mənzərə çıxardı. Mən xoşbəxtəm ki, belə bir ölkənin vətəndaşıyam, fəxr eləyirəm. Allah dünyamızı düzəlsin, bayrağımız həmişə yüksəklərdə olsun. Hər kəsi bayraq günü münasibəti ilə və dünənki zəfər bayramı münasibəti ilə təbrik edirəm. Həqiqətən çox qürur vericidir ki, biz artıq neçə illərdən sonra Şuşanı aldıq və Qarabağımızı özümüzə geri qaytardıq və Azərbaycan öz sözünü bütün dünyada dedi. Dövlətin əsas atributlarından, əsas rəmzlərindən biri bayraqdır. Bayraq müqəddəsdir, bayrağı həmişə bir vətəndaş olaraq başımız üzərində qorumalıyıq, həmişə də uca tutmalıyıq. Mənim yadıma gəlir, o vaxt biz Baş Dövlət Universitetində oxuyanda, meydanlara həmən bu bayraqla gələndə çox adamlar bu bayrağı tanımırdı. İllər keçəndən sonra bu bayraq özünün əsl mənasını tapdı. Həyatda candan şirin deyin, nə var? Şirin candan keçdi vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adını tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Bayraqlar paylanır, uşaqlar zınaqçıqlar verilir. Bunlar da gözəl şeylərdir. İnşallah daha da uğurlu günlər bizi gözləyir inşallah. Bu il artıq ikinci dəfədir ki, Dövlət Bayraq Günü işğaldan azad edilən Azərbaycan torpaqlarında da qeyd olunur. 44 gün davam edən vətən müharibəsi dövründə hər gün yaşayış məntəqələri işğaldan azad olunurdu və həmin torpaqlarda Azərbaycanın şanlı bayrağı ucaldılırdı. Cənab Ali Başkomandan, Ağdam rayonu işğaldan azad olundu. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Cənab Ali Başkomandan. Qarabağ Azərbaycandır. Hazırda azad edilmiş bütün torpaqlarda 30 illik həsrətdən sonra bugün üç rəngli bayrağımız dalğalanır. Rejissor Şamil Əliyevin ekranlaşdırdığı Yaradanlar Bədii Sənədli filmi növbəti uğura imza atmaq ərəfəsindədir. Belə ki, bir çox beynəlxalq festivalların müxtəlif mükafatlarına layiq görülən sənədli ekran işi 95-ci Oskar Akademiyasının mükafatına namizədlərin uzun siyahısına daxil edilib.
Azərbaycanlı rejissor Şamil Əliyevin Yaradanlar filmi 95-ci Oscar mükafatına namizədlərin uzun siyahısına daxil edilib. Bədii sənədli filmi görkəmli memarlar Mikayıl Hüseynov və Sadıq Dadaşovun həyat və yaradıcılığı fonunda 20-ci əsrdə kommunist ideologiyasının Azərbaycan mədəni irsinə, əxlaqına vurduğu amansız zərbənin araşdırılmasından bəhs edir. Film 2020-ci ildə Mədəniyyət Nazirliyinin sifarişi ilə Salnamə studiyasında istehsal olunub. Filmin ideya müəllifi Elbay Qasımzadə, ssenari müəllifi Natiq Rəsulzadə, operatoru Rüfət Süleymanov, bəstəkarı Azər Əskərov, rəssamı Lalə Hüseynzadə, prodüseri Nazim Hüseynovdur. Xatırladaq ki, bu film Şamil Əliyevin Oscar nominasiyası üzrə uzun siyahıya daxil olan ikinci filmidir. Görkəmli elm və mədəniyyət xadimlərinin Qarabağ, Şuşa haqqında fikirləri, həmçinin tarixi şəxsiyyətlər barədə kadrların yer aldığı Xarı Bülbül əfsanəsi filminin təqdimatı da məhz bu həftəyə təsadüf etdi. Xarı Bülbül əfsanəsi adlı sənədli filmin təqdimatının Azərbaycan xalqı üçün müqəddəs məkan olan Şuşa şəhərinin azad edildiyi, Habelə şanlı zəfərimizin ikinci il dönümü tarixi ilə üst-üstə düşməsi özü bir simvolik məna daşıyırdı təbii ki. Azərbaycanın İsveç Krallığındakı səfirliyinin təşəbbüsü və UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının dəstəyi ilə ərsiyə gələn Xarı Bülbül əfsanəsi sənədli filmi Şuşa ili çərçivəsində UNESCO üzrə Milli Komissiyası tərəfindən ölkə daxilində və xaricində keçirilən layihələrin davamıdır. Filmin operatoru Mikayıl Silkerberg çıxışı zamanı Azərbaycanda olmağından məmnunluğunu ifadə edərək, Şuşanı şərqlə qərbi birləşdirən mədəniyyət ocağı, Bakını şərqin Parisi adlandırıb. Müəllif filmin ərsəyə gəlməsində dəstək olanlara və nümayişə qatılanlara minnətdarlığını bildirib. Mən Danimarkada böyümüşəm. Nağıl yazarı və şair Hans Christian Andersen məni çox ilhamlandırıb. 12 yaşım olanda atam mənə fotoaparat verdi və dedi ki, Andersenin nağılına aid şəkil çəkim. Mən Homerin qəbrindəki Qızıl Gül əsərini seçdim. Mən bu əsərin mənbəyi ilə həmişə maraqlanmışam. Rahim Sarıbəyli invited me to go to Şuşa. I got really inspired because I realized all the stories he told have the origin from Şuşa. Ona görə də Rahim Sadıqbəyli məni Şuşaya dəvət edəndə sevindim. Çünki onun bütün hekayələrinin mənbəyi Şuşadan gəlir. Xüsusilə də mən Natəvanın şeirlərindən ilhamlandım. Rahimin köməyi ilə biz Bülbül və Qızıl Gül əfsanəsi haqqında film yaratmaq qərarına gəldik. Bu motivləri Hans Christian Andersen də öz nağıllarında daim istifadə edib. Hans Christian Andersen always used in his storytelling and writing and poems. So that's how the story came about. Çıxışlardan sonra filmin özü nümayiş olunub. Filmdə görkəmli elm və mədəniyyət xadimlərinin Qarabağ, Şuşa haqqında fikirləri, həmçinin tarixi şəxsiyyətlər barədə kadrlar yer alıb. Qərb alimlərinin şərq mədəniyyəti, Azərbaycan ədəbiyyatı, musiqisi, muğamı və təbiəti ilə bağlı düşüncələri də filmin əsas xəttini təşkil edib. Afişanın bu həftəyə təsadüf edən buraxılışının son xəbərini təqdim etdik. Qalibiyyətimiz və müstəqilliyimizin əbədi olması diləyi ilə gələn həftə görüşənə dək sağ olun, salamat qalın.